Nədir mübarizəm, haram içkilərlədir Həqiqətdən qorxan sərxoş kefli Mənim mübarizəm, ginc məcnunlarla ki Bütün həyatlarını həsrədə sevgiyə mübarizəm Başı boş qızlarla ki Razıdır ilk gələn elçiyə ərək edə mübarizəm Papa uşaqlarıyla bir gecədə hamısını gülləliyərdim Arbadı evində tapılmayan ərin Uzun boynuzunu rəndəliyərdim Mübarizəm tarix dərslərinə ki Mən unudulur, rəqəm əzbərlənir Mübarizəm bayrağımıza qarşı ki Sərhəddə yox, küçə bacada yellənir Mübarizəm dilənən kişilərlə Mübarizəm ailə taxıdan qızlarla Mübarizəm geri çəkən qocalarla Mübarizəm ömür çürüdən gənclərlə Hostucuma Sardağ mentaliteti Hostucuma Sındıraq beyinləri Hostucuma Dinsizləri yandıraq Hostucuma Allah bizimlədir Gəlin birləşək Biz birləri yüz eləməyin indi vaxtı birləşək Nə qədər ayrı topa topa Hamı bizi qova qova gəlin birləşək Bütün fərqlilər Beş fərqli barmaq amma yumruq bir Gəlin birləşək Yumruqları qaldırın Gəlin birləşək Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu günləri boykot, yoxsa seçki haqqında biraz öz fikirlərimizi bildirmək istəyirəm. Çalışın, birləşək biz səhifəsini bəyənin və bizə dəstək olun. Ola bilsin ki, barədə biraz qarşılacağım sözlə bəlkə bəzilərinə xoşuna gəlməyə bilər. O yüzdən Ona görə də indidən hamıdan özür istəyirəm. Bəzə də öz fikirlərimi bildirmək istəyirəm ki, seçki yoxsa boykot? Mən əlbəttə ki, boykot tərəfdarıyam, dostlar. Niyə görə boykot tərəfdarıyam, mən indi onu sizə izah edəcəm. Çünki öz nəzərimə görə, öz başıma gələnlərə görə, yəni öz gördüklərimə görə mən boykot tərəfdarıyam. Niyə görə boykot tərəfdarıyam? Ona görə ki, Bir şey ki, 2006-cı ildə ölmüş insan, 2018-ci ildə İlham Əliyevə səs verməyə gəlirsə, hə? Yəni, öz qohumumu deyirəm, da doğumumu deyirəm. 2006-cı ildə dünyasını dəyişib, 2018-ci ildə İlham Əliyevə səs verməyə gəlir. Evə çağırış göndərirlər ki, gəlsin pasportunu götürsün, seçkilər olacaq. Ondan sonra birləşək bizim öz saytında, səhifəsində, YouTube səhifəsində. 10 saatlik bizim görüşümüz var. Çəkilişimiz var. 10 saat. 10 saat nə qədər? O hələ 2018-ci ildə hələ fərqli başlayan bir partiya yox idi ki, yəni orada prinsipdə namizə biraz Sərdar Cananoğlu biraz normal idi açmışdı. Normal idi. Yəni biraz aralarda fərqli o idi. Ondan qalan hamısı seçkiyə qatılmayan Əli Kərimli Nazırdan izah başlayıdır. Hamımız bu izləmişik yəni ki, bu videoları. Hamımız görmüşük ki, belə şeylərdən danışırdılar. Yəni, başqa orada bir argument gətirdilər. Nə bilim, biri deyirdi, Pakistandan mən atom bombası gətirəcəm. Nə bilim, belə eləyəcəm, onu eləyəcəm. Biri bunu deyirdi, biri onu deyirdi. Yəni, bir argument gətirən yox idi ki, biz bu gün deyirik. Biz niyə görə belə yaşayırıq, niyə görə... Bunu gətirən yox idi o birinci seçkilərində. Mən gələndə bunu eləyəcəm, onu eləyəcəm. Hələ ki, onu gətirən yox idi. 2018-ci ildə mən həqiqətən bağlandım. Yəni ki, bütün prosesləri izləyirdim, bütün videoları izləyirdim. Hətta seçkiyə qatılmayan boykotçular da başlayırlar orada təqdir eləməyə, tənqid eləməyə.
Baykotçular deyəndə yəni baykot eləməyə deyər. Çünki ortada seçki yoxdur. Seçki olmayandan sonra mən yalan yeri gedib özümü orada biabır eləyəsi. Deyirəm ki, yəni mən onlarla razıyam. Baykot eləyənlərdən. Qaldı ki, bu parlament növbədən kənar gedməyi. Mənə bir şey maraqlıdır, dostlar. Bilmirəm, sizə nə qədər maraqlıdır yoxsa yox. Bu konstitusiya ancaq İlham Əliyev üçün işləyir, yoxsa necə? Bizim üçün o konstitusiyada yer yoxdur. Yazın görə yəni, yazın görə bizə o konstitusiyada yer var, yoxsa yoxdur. Yəni bizim o qanunlar bizim üçün işləmir. Sən niyə görə 49-cu maddə bizim üçün işləmir? Şaşırdım. Amma prezident seçkilərinin növbədən kənar İlham Əliyev üçün işləyir. Parlamenti buraxmaq İlham Əliyev üçün işləyir o konstitusiyanın qanunları. Və xalq üçün haçan işləyəcək o konstitusiyanın qanunları? Onu mənə deyin görüm, haçan işləyəcək? Çünki bu xalq yatıb, durmaq istəmir. Elə yatıb ki, elə bir şey fil yuxusunda, elə bir məsəl var deyirlər. Yəni elə yatıb ki, ayılmaq istəmir xalq. Fikirləşmir ki, abala biz hara gedirik, hansı yolla gedirik, nəyə gedirik? Niyə gözlüyorum dostlar, mən səsimi yoxlayayım, görün mənim səsimi gedirsən, niyə yoxsa yox? Ha, gedir səsin. Yəni, hara gedirik, nəyə gedirik biz? Başa düşmədim. 128 nəfər parlamentdə adam var, bir adam qərar verir ki, siz gedməz. Biz sizi bırakırıq. Hamısı da dilin sıfır qarnı heç kim dedirmiş ki, abala bizi xalq seçir, sən bizi nətə bıraka bilərsin? Nə olsun ki, prezidentsən? Prezident olan nə olacaq ki? Gel otur başımda. Olsun da 25 yıl oturursan da, 16 yıl sen oturursan. Özür istedim, biraz dostlar hastalanmışım. Ona göre de biraz asabı danışacağım. Özüm asıl olmayarak ki, 128 tane yığışıp bir adamı gönderebilmir. O bir adam 128 diyor. Bir adam 128 tane bırakır. Ama ki o bir adam seçkilere Cemaatin öz konstitüsyonu onun için işleyir. Konstitüsyon ürün isteyen vakti her isteği fırladır. Yeter isteği eleyir. Ama ki halkın hiçbir kanun orada işlemir. Ay dostlar. Ay dostlar, ay dostlar. Yüreğim patladı. Ben bu Azerbaycan'ı hiç savaşa düşemem. Niyə başa düşə bilmirəm, bilmirəm ki, bu xalq nəyi gözləyir, kimi gözləyir? Nəyə görə öz etirazını bildirmir ki, ha, mən seçdim, mesela ev yok, deyək ki, onları siz seçməmişsiniz. Ama vaxtında keçirmək lazım idi seçkiləri. Bu nə demək idi ki, İlham Əliyev çıxır bu günlərdə ki, mən bırakıram parlamenti. 28 dəfə də qoyun, Türkiyəyə yaxşı biz gedirik, biz legitim deyirik. Və yaxşı bu xalqın səs verdiyi adamlar, rayonlarda səs verən adamlar, yalancı onda. Onu da siz seçirmemiştiniz de. Bu onda niye ağız yüze gelen danışırdınız? Niye onda ağız yüze gelen danışırdınız? Ben de merak ediyorum. Niye ağız yüze gelen danışırdınız parlamentte? Biz Avrupa'da yaşayanlar budur, Avrupa'da yaşayanlar odur. Niye ağız yüze gelen siz danışmadınız? Eğer legitim değilsinizse. Eğer sizi halk seçmeyipse. Onda yine ağız yüze demek olacak parlamentin haberi tutuştuğunda. Halk seçmemiş. Bana bir tane gösterin görüp ki o parlamentte bir tane kanun halkı hayırlı olur. Bunu bana hiç kim gösterebilmez. Belki de olabilir ama ben 100 faiz eminim ki bu parlament kanun hiçbir halkı hayırlı olmayan kanunlardır. Bana bir tane gösterin görüp ki dostlar. Statüsler okuyabilir miyim? Bir tane bakın görüp statüslerde kimler ne yazır. Çalıştığınız kadar dostlar bunu paylaşın. Çalıştığınız kadar bu videonu paylaşın. İmkanınız olduğu kadar. Bilmiyorum, benim mevkim sizin için ne kadar maralı yoksa yok. Şey yazın. Eğer imkanınız varsa zengin edebilirsiniz. Yani gözlüğüm WhatsApp numarasında koyup sizle bir müzakere yaparak. Göre ki bu kanun, konstitüsyon bizim için niye işlemiyor? Ve biz Hasan düzeleceğiz. Yani gözlüğüm dostlar. Bir dakika. Özür istedim dostlar. Çok özür istedim. Tamam. WhatsApp numaramız da geldi. WhatsApp'a da bakalım. Göre bizim dostlardan kimler?
Zenk etmek istese zenk etsinler. İmkan olursa. İsteniz vakit. Bana zenk edebilirsiniz. Ben için bir tane mara oldu ki. Niye göre seherden bakıram internet tam yazır ki. Niye göre boykot edirsin? Ay niye göre boykot etmeyecek? Ben AKC üzvü değilim kardeş. Dostlar ben AKC üzvü değilim. Ama dünen yok sıra gün başıma bir hadise geldi. Ben tebrikat yaparım. Avrupa'da yaşayanları alt taşıyatımı üzvü edemeyiz. Öyle böyle çalışacağım yani tebrikat yaparım. Azamızın ne yaşıyor? O da AKC P'ye. Avrupa'da otur. Üremiz isteyen adı arka verilende. Götüref dostlarımla olan bir insanı yığıram. Biraz müzakirel zaten niye göre mesela bizde bir moda halına düşüp de bilirsiniz ki bizde bir moda halına düşüp ki ben hiçbir partiyan hizmi değilim. Ha niye? Niye hiçbir partiyan hizmi değilsin kardeş? Bu ne demek ki ben hiçbir partiyan hizmi değilim? Yani sen yoksan da İsviçre demiş ki sen yoksan sen yaşamırsan. Sen için Azerbaycan'da olan hatıra hiçbir meraklı değil. AKCP benim için bir mektebdir. Ne göre diyelim bir mektebdir? Ben bazı dostlarım var ki, onlar siyaset neyse var, anlamırlar. Fikirler olmadı. Azdanların statüslerine bakırdım. Çok zayıftı yani ki, elini cihazdan çok zayıf olurdu. Olsun ki, dostluk mektep kalmışlar. Ben onlara mesela gördüm ki, AKCP yüzü olsunlar. Bazı dostlarım AKCP yüzü oldular ve AKCP yüzü olandan sonra onların statüslerine, yazılarına fikir verilmez. Sonra AKCP testi görüşler kesildi dostlar. Rahmet teşkilatlar arasında görüştürdüler. Barışırlar, kafede oturuyorlar. Onlar kesildiğinden sonra gördüm ki, aha! Demeli ki, AKCP bir mektep. Ona gelenler hamısı, kanka bir sabahtanlığı, danışık tərzleri değişir, statüsleri değişir, yazılar, yazılar değişir. Sonra mesela çocuğun gazdan gelirler, benimle müzakirə aparırlar. Baxırsan ki, maşallah, hakikaten AKCP bir mektep. Olsun ki, siyasetle meşgul olmursa, ama ona koşulandan sonra avtomatik, avtomatik olarak hoşlanırsa onu zahirebilirsen, analiz edebilirsen, dünya siyasetini ne dediler, zaten analizler, onu bakırsan ki maşallah, AKCP'de ben hele bir adam tanımıyorum ki analiz durmasını bacarmasın. Hamısı maşallah analiz üzere bir nömrədirler. Yani dünya siyasetini de, sizin Azərbaycan siyaset olsun. Hamısı analiz edemeyi pazarlarlar. Ha, o günlerde ben bir tanışım yine de AKCP üzvünü ya qeydiyyatdan qeydiyyat keçdi. Və onun səhərsi günü mənə zəng elədi ki, məni polisə çağırırlar. Dedim, nəfə yansan polisə çağırırlar, sən heç bir şey yazılın yoxdur, heç bir fəaliyyətin yoxdur siyasətdən. Nəfə sən polisə çağıra bilərlər, deyə sadəcə qeydiyyatdan keçmişəm. Özü yox, valideynini polisə çağırmışlar ki, oğla deyilən çıxsın AKCP üzvliyindən. Uzaqlaşsın. Mən bu barədə Gənclər Təşkilatının sədri Emin Səlimova yazdım. Emin Səlimova deyəsəm. Çox uzaq olsun, bir gün keçməmiş. Əli Kərimli bu barədə status yazdı ki, həqiqətən də saytlarında hacker hücumları olub. Şəxsən, mən bundan fəxr elədim ki, mən bunu ifşa elədim. Mən ifşa elədim, yəni mən özümdən fəxr elədim ki, yəni, hər bir insan əlindən gələn qədər kömək eləməyə çalışmalıdır ki, biz nə yolla, nə tər eləyək ki, biz bu vətənim üçün nələr eləyə bilərik. Görün, bir dostumuz status yazıb, oxuyum. Mən mükafatçıyam, amma heç bir partiyanın üzvü deyiləm. Mən düz danışan, haqqı deyən hər bir kəsin yanındayım. Dostlar, sən mükafatçı özün-özün hiss eləyə bilərsən. Müxalifətçiyəm, hə, mən müxalifəm. Hər bir insan onsuz da nəyəsə qarşı çıxana həmin şeyə müxalif olur. Ya məsəl üçün, istəyir dini olsun, istəyir başqa bir şey olsun. Amma bir qurumun üzvü olmaq lazımdır. Məsələn, Avropada, mən yaşayan İsviçrə ölkəsində seçkilər vaxtı ailələr, məsələn, mənim evimdə köməkçilərim var, mənim dost, yəni mən kömək eləyənlər var hər barədə. Onlardan mən soruşurdum ki, məcburdur mu sizlər seçkiyə gedmək? Sonra bunlarda bütün millət hamısı hərəsi bir partiyanın üzvüdür.
Ya parti üzvü olmaya sen bir seçti tanıyabilmezsen çok parti üzvü değil. Her bir millet öz partisini istemeli. Çünkü parti öyle bir şeydi ki sen o mevkiyle razılaşırsan. Ha, mesela bu günleri ya bilersen ben hiçbir partinin üzvü değil. Ha, sen ne kazandın ki partinin üzvü olmamakla? İtirazıysan kazandığın bir şey yoktu. Hiçbir şey kazanmasın. Ama partinin üzvü olan da sen sana sabah yok. Partinin ideolojisini taşıyırsan, hemen partiyi destekliyorsan, hemen partinin galip olmasına çalışırsan, hemen partinin kabağa girmeye çalışırsan, ama hiçbir partinin üzvü olmamakla sen hiç sadıramazsın. Sadece oturursan, internette izliyorsan, hoşuna geleni paylaşırsan, hoşuna gelmeyeni saklıyorsan, bu şey muhalefetçilik değil. Sadece ne diyeyim? Sadece 200'lük için bir şeydi yani ki resim partilerinizin olmamak ama özü muhalefet için yaparmak. Yani sen sabah özü kimin teşkilatlandırabilirsin? Başka parti özü değilsen özün bir partiyi yarat. Özün bir partiyi yarat. Yani yaradabiliyorsunuz yaradın. Yani sen mecbur eden yok ki parti özü ol. Ama parti özü olmayan da itiren sen olursan. Yine de itiren sen olursun. Çünkü sen kime neden muhalefetçilikten tebliğ edebilirsin? Hangi hukuka esasen sen birine muhalefeti tebliğ edebilirsin? Hiçbir hukuka esasen tebliğ edebilirsin. Ama parti özü olmak çok güzel bir şey. Çok güzel bir şeydi. Ben şahsen özümü seviyorum çok. Çok güzel bir şeydi. Çünkü parti özü olan önce kanka parti üyesi olmak ile bir mektep. Sistem. Müzakere edirsen, fikirleri bildirirsen, sistem baktı, öz fikri, ideyi ortaya koysan ve o sen ideyi ondan kabaka gelirler. Ama hiçbir partiye üyesi olmayan da istediğini. Sadece öz ideyon özüne kadar. Yes. Çünkü her bir ağıl ağızdan üstündür. Her adamın öz fikirleri var. Öz fikirleri diyaloga çevirmek için çalışan partiler üzü olur. Belki sizin öyle bir fikriniz olabilir ki sizin fikrinizle partiye razılaşmaya mecbur kalacak. Ha, bu günleri mesela çok adam partiye üzü değil ama diri şahin partiye ki kabağına giden partiye. Sen bunu eylemezsen. Ama ne esasında sen bana diyebilirsin ki? Mesela diyelim ki familin bir partisi var. Diyelim ki benim bir partiyem var. Mənim partiyanın üzvü olmayan bir adam mənə deyəcək ki, git. Hansı əsasında sən mənə deyə bilərsən git. Hansı dəlil gətirə bilərsən ki, sən mənə deyəcək git. Niyə görür ki, mənim partiyanın üzvlərim mənə deyə bilər git. Sus dostlar. Partiya üzvü olmaq, sənin söz haqqı olmaq deməkdir. Sizin ama çok sözün söz haqqı yoxdur. Stil yapın partiya üzvü olanlar, göy yaptı olanlar, göy nə qədər bilirlər ki, nə qədər. Neyse sadece özürlüğü haklarını ödeyebilirler. İdeolojiye kabuğa koyabilirler. Sadece partinin üzü olanların hamısı görmüşü, kimler de serdeleri. Hamısı olay ki hakimiyete geçseler onlar tezden hakimiyete gelebilmezler. Geç vakti. İnşallah ki giderler Allah'ın kemeliyle. Dostlar çalıştığınız kadar imkan varsa yazın ben okuyayım. Siz yazmayın da ben görmüyorum ki siz mesela yazmışsınız yoksa yok. Ben bakıyorum burada statüslere. Düz değilse. Biz düzenen zat değiliz kardeş yazıp. Dağdağ. Amik dedi ya sen. Niye düzenlen değil ya dostlar? Niye düzenlen değil? Güya ama sen bizde böyle bir şey var ki biz istiyoruz ki halva halva demeyine ağzımız şirin olsun. O mümkün değil. Onu koyun kırağa dostlar. Halva halva demeyine ağız şirin olmuyor. Sadece elimizden ne gelirse onu etmeliyiz. Elimizden ne gelirse onu etmeliyiz dostlar. Yani her bir cüre elinden bir şey gelebilir. Şostuz. Ben şahsen Facebook'ta mesela Birleşen bir sayfası yarattım 2017. yılda. Düzü, öyle de uğurlu
Alt deyim, ama əvvəlcədən mənim belə bir saytım da olmuşdu. Yeni də saytım domenini almışam, təzədən için düzəltmək qalıb, yığıram onun içində. Əvvəl belə bir web saytım olub, telefon saytım. Bəlkə də görmüşsünüz, bəzi küçələrdə zaten yazırdılar o vaxtdan. 2007-ci ildə, 2006-cı illərdə. Mənim belə bir şey bir saytım olub. Mənim tanıyanlar hamısı tanıyır da. Yəni, Rabaçı Prospektinin nə xətarə, nə kimi mənim tanıysan, hamısı tanıyır ki, mən belə bir saytım olub. Hə, o saytın adından birləşək biz. Biz birləşməyənə qədər heç bir şeyin nail ola bilməyəcək. Çalışın ki, məsəl üçün, qruplar yaradın, məhəllələrdə məsəl üçün, söhbətlər edin. Yəni, boykot bizə nə xeyir verəcək, nə ziyan verəcək. Şu ümumi müzakirələr açın, dostlar. Və müzakirələr açdıqca daha da çox müzakirədən müzakirə doğuracaq. Şunsun, hər hərinin bir fikri vardır ağlağından üstündə. Ona görə də çalışıyorum. Mən şəxsən öz fikrimi deyirəm. Mən boykota dəstək verirəm. Niyə görə? Niyə də təkrarçılıq olacaq? Əgər mən Azərbaycanda yaşamayayım, mən səs 2018-də səs verirəm İlham Əliyevə. Əgər mənim ölmüş qohumum 2006-cı ildə ölmüş qohumum 2018-də gəlir İlham Əliyevə səs verirsə, hansı seçkidən danışmaq olar? Güya indi o parlamentdə seçilsinlər. Təzədən yıxsınlar parlamenti. Hamısını. Onlar hansı qanunu qüvvəyə mindirəcəklər? Bəyəm onlar İlham Əliyevin toxunulmazlığını götürə bilərlər. Hamısı yığışıb bir yerdə. Bəlkə İlham Əliyev. Bir daha salam dostlar. Bu İlham Əliyevin troll kaç yerine imkan vermir ki rahatı canlı yayıma çıkaq. Canlı yayında görev ne kadar neyini neden aşınıq. İmkan vermir ki az 2 dakikada bir vururlar 2 dakikada bir vururlar. Ya ne var canım 3 dakikada bir adam bakır da bana da kardeşler ne istiyorsunuz? Niye vurursunuz bu Facebook'u? Niyə imkan vermirsiniz rahatça canlı yayımımızı eləyək? Sən səhv eləmədə axı, sizin içinizdə şeylər açıb dökülür ortalığa ki, baxın ey xalq, görün ki, bu İlham Əliyev gücü ancaq blogerlərə, müstəqil insanlara çatır. Başqa insan, duxum var gedir mənlərə gücü göstərdi İlham Əliyev. Duxum var gedir göstər görənlər nə qara bilirsən? Torpaqlarımızı alıyor da xalqa. Uşaqlı verdi verə bilirsən sən. Qoca baxı. Sən də duxardan. Sən ancaq arvadıma prezident edə bilərsən. Ancaq arvadı ancaq sən ailə üçün yaşayıb Azərbaycan qul rejimi. Valla Azərbaycanın hamısı quldur. Qalan sağlam insan yoxdur ki. Hamı quldur bir ailə üçün işləyir. Şey, başqa heç kim üçün işləyən yoxdur. Yəni o verdiklərə pul var ha, maaşla verirlər ha. Onun içində adadalım. Bəlkə də şeydə Vietnamda o qədər maaş vermirlər. Ondan çoxdur. Vietnamda uşaq da var. Və Vietnam özü bir müharibədən çıxan bir ölkədir. Görün, siz araşdırın. Siz özünüzü şey bir yerdə tutmaq istəyirsiniz. Meyə qalxanım özünə. Elə bilir ki, şeyin arvadıdır. Kral, cin. Xalif arvadıcaqdır. Özü elə təsəvvür edir də. Kuveytin ya. Olsun, Qətərin arvadı. Qətərdə şey bana kraliyacaq. Şeyin arvadı, şeyin arvadıdır. Adı nədir? Arvadın adı yadından çıxdı. Özünə o yazan. Ya Qətəri, Qətər cəmaatı. Aldığı pensiya İlham Əliyevin heç maaşı o qədər deyil. Qətər də adi adamla Qətər öz xalqına baxır ki, xalq nə qədər gözəl, yaxşı baxılsa xalqa. Xalqın nə qədər rifahı güclü olsa, xalq özü dövləti dolandırır.
Xalqoca dövləti dolandırır. Necə dolandırır? Dostlar, mən onu sizə izah edim. Xalqın gücü çox olanda xalq özü dövləti dolandırır. Özün dostlar, mən bir də Nəsə, məndə yenə vurdular bizi. Aya, mənlə nə istəyirsiniz arkadaşlar? Onsuz da necə vaxt canlı yayınlar azal çıxanmıram, xəstəyəm. Nə istəyirsiniz? Niyə imkan vermişsiniz bir canlı yayınımız eləyin? Niyə biz əziyyət verirsiniz görək? Aha. Qətər xalqı yaxşı maaş alırlar, yaxşı kredit ala bilirlər. O krediti yatızdırırlar sərmayəyə. Bina tikirlər, özləri, daha dövlət tikmir, yol çəkirlər, özləri dövlətlərinə şərait yaradırlar. Dövlət hamıdır. Qətər xalqı xarici ölkələrdə olan şirkətlər alır bunlar. Yəni, hər bir adam səhimdan. Sabah dövlətin pulu olmayanda həmin səhimdarlar həmin ölkə vergi ödəyir. Qətər ölkəsində. Ona görə də azadlıq yaradır. Məsələn, Səudiyyə xalqı yox, evdən canı çıxa bilmir. Olsun, milyonu var, amma evdən canı çıxa bilmir. Yəni, ölkədən çıxa bilmir. Qıraqlara pul yatırıra bilmirlər. Ancaq xalifən haqqıdır. Yəni ki, Səudiyyə kralının haqqıdır. Qıraqlarda nəsə iş görmək, onun ailəsinin haqqıdır. Amma Qətər xalqı eləcəyə deyil. Qətər xalqı bizdən nə qədər sonra da nefti tapsalar da, Biz ən birinci nefti tapanlardan demək olan şeylə biz olmuşuq, amma o sonra neftdən bir qram olsa xeyir görmüşük. Biraz Nobel qardaşları biraz bizdə şərait yaradı bu arvaşın üçün, istəyirsiniz ki, onu araşdırın. Nobel qardaşları biraz şərait yaradı bunlar uşaqlara söhbək, baxca, yəni, dövlətimizə sərmayə yatırdırıb. Amma ondan qalan kim bizim üçün sərmayə yatırdırıb ki? Bir vaxt kim binəri yazar, binalı azadlar dikiyib. Qızlar üçün məktəb, su çəkimlər Bakıya. Yəni, bu neft bizə qala gələndən, güclü pul gətirməndən kim xeyir görüb, mənə bir dən onu göstərir. Yalan yerə binaların üstün bəzəmək lazım deyil. Binaların üstü hay bəzə. O binanın siz yaxşı şərait olmayandan sonra, o binanın üstün nə yerirsən? Hay Bakıya çöldən Bakı gözəldir. Ya aşağı ki, Bakıda cəmin onu görsünüz. Hay olsun o gözəllik. Əfərin var ki. Heç bir fərqi yoxdur, dostlar. Sadəcə Sadəcə dostlar Yəni Bizi yalan yerə avladılar Pensiya verirlər, pensiya verirlər. Sizin pensiyonuz Heç sənə yaramır, inansınız. Dışıq bundan qaç, bundan çatır. Mən də pensiya almışam da Azərbaycanda. Allahın özü gəldi dışarı kəsirdilər. Yalvar yaxara başqa dönəm, pensiyalı almamışam. Üçlü. Əqqab alırdın, şalvara pul çatmadı. Şalvar alırdın, hər azı bilir giyməliydim. Üçlü dostlar. Yəni, mən, yaxın dostlarım, yəni, ailəm dəstək olmasaydı, yəni, pensiyada yaşamaq mümkün deyil. Onlara verdiyi pensiyada yaşamaq 50-ci mümkün deyil. Çünki bunun dərmanı var. Uzaq başı, uzaq başı, Allah uzaq başı, bir də su ödəyim olsun. Azizə iğnədən ona almaq imkan yoxdur. Mütləq borc almasan, başqa variantı yoxdur. Borc alırsa, alırsan pensiyonu alabilirsən, özünü otursan, alırsan sonra. Var, borcu açarsa, kimsə köməkli edəcəksən, dolanacaqsan. Dostlar, imkan varsa zəng edin, zəng edin, bir müzakirə edin. Əgər əziyyət deyilsə, zəng edin, düzdür. Mən proqrama qoşa bilmirəm, Skype zəngilərə. Bilmirəm, məndə qara ekran göstərir, baxsa məndə müzakirələrə. Bəzi dostlarımı yığardım, qoşardım, tanışardım, müzakirə edərdik. Amma heç ki, alınmır. Demirəm, niyə? İmələm, mən kompüterini alınmır. Başqa köhnə sistemini kompüterin hamısını yoxlamışam, hamısını da alınır. İmələm, hələ 2017-də kompüterini bilmirəm, niyə? Qara ekran göstərir, Skype-dır, Messenger-dır, hamısını qara ekran göstərir, heç kim qoşmaq olmur. Bilmirəm, səbəb nədir, dostlar? Bir qardaşımız da bizi bəyəndi, sağ ol. Sağ ol, dostum. İmkan varsa paylaşın, dostlar. İmkan varsa paylaşın, erməni fikirlərimlə bərabərsiz. Mən şəhsən, siz çiçək girməyinə heç cür razı deyiləm. Heç cür razı deyiləm.
Çünkü seçki düzgün əməldə keçirilmir. Çünki bir seçki konstitusiya ancaq İlham Əliyev üçün işləyir. Konstitusiya Azərbaycan xalqı üçün işlədiyini mən görmədim. Yəni görmürüm, mən ya, qardaş, bir özel günündür ki, bu konstitusiya, bu maddəsində mən xeyir görmüşəm. O konstitusiya Azərbaycan xalqına işləmir. O konstitusiya ancaq İlham Əliyev üçün işləyir. Görürsünüz ki, prezident seçkilərini qabağa dala çəkir. Parlamentdə 128 dənə insanı, bir adam, 128 adamı qovlayır parlamentdən. Yəni bu nə deməkdir? Dərəbəyliydi də bir ada. Baxırsan kimin də problemi var ancaq İlham Əliyev qurban olaram sənə bizə kömək ol. Az niyə görə İlham Əliyev sənə kömək olmalı? Ya bu dövlətin varı var, dövlət var. Adicə neft olmasaydı da, heç nə olmasaydı da. Küçüksünüz qardaşlar, dostlar. Dövlətimizin heç sadı, səbii sənəti heç sadı olmasaydı da. Bizim dövlət, özünü qoruyan dövlət. Adicə vergi ilə də biz Avropa ölkələrindən də yaxşı yaşayardık. Adicə vergi ilə. Salam, geldi Fahri Bey. Aleyküm salam. Aleyküm salam, güzel insan. Dünya malı kardeşim. Görünüz. Bəli. Razıyam. Bu rejim getməsə heç vaxt heç nə düzəlməyəcək. Bəli dost, gəldi qardaş. Heç vaxt heç nə düzələn deyil. Çünki bir nəfər var. O konstitusiyada onun əlində qul kölədir. Yəni o konstitusiyada İlham Əliyevdən başqa heç bir xeyir verməyib. Yəni göstərin də qardaşlar, zəng eləyin, deyin ki, qardaş, mən konstitusiyada xeyir görmüşəm. Mən görməmişəm. Bizi düşünür dedi ki, siyasetle, kalkın maraqlarla 16 saat vaxtı bitirdim burada. Arkadaşlar, belki siz görmüşsünüz. Bir şey ki, 49. maddəni, toplaşma azadlığını, eğer halk yerine itirebilmirsə, o kadar adam 49. maddəni istifadə edə bilmirsə, ama bir ada parlamenti bırakır, növbədə kənar seçkilərə gedir, ne bileyim, prezident şeyini bırakır, özünü bırakır. Tazdan prensi seçkilərinə gidiyor. Ya kanısı sadece ilham verip işleyir. Halk suçlanır. Yaxşı dostlar, gördüğünüz gibi çok vurdular. Facebook'u. Esen yine de vurdular. Ben sizinle sağolaşıram. Ama olabilir ki yeniden canlı yayınlara devam edecek. Çok sağ olun. Fikirleriniz benim için çok önemliydi. İmkanınız oldukça buraya yazın. Bazen o statüslere ait olarak ben tezden canlı yayınlara devam edeceğim. Çok sağ olun, minnettarım. Özden müqayyit olun. İmkanı olsa da boykot edin. Seçkiye girmeye değmez. Gel, hoş geldin. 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 Gel, ho